Azərbaycan Əmkarlar İttifaqları Konfederasiyasının Günəşli Sağlamlıq Mərkəzi istirahət və müalicə almaq imkanlarını özündə birləşdirən əla məkandır. Bakının Xəzər rayonu Mərdəkan qəsəbəsində yerləşən mərkəzdə hər cür şərait var və müasir tibbi avadanlıqlarla təchiz olunub. Dəniz havasının verdiyi həzz də istirahətinizə rəng qatacaq. Günəşli Sağlamlıq Mərkəzi inzibati bina, 2 yataq korpusu, müalicə korpusu, diaqnostika mərkəzi, klub, rəqs və idman meydançalarından ibarətdir. Burada ümumilikdə 243 çarpayılıq 133 otaq var. Sinir sistemi xəstəliklərinin müalicəsi üzrə ixtisaslaşan mərkəz fizioterapiya xidmətləri, mineral su vannaları və paranaft təqdim edir. Burada həmçinin kedr çəlləyi, akupunktura, biopunktura, limfodrenaj, neyroson, ozonoterapiya, inqalyasiya və digər müalicə profilaktik prosedurlar həyata keçirilir. İstənilən şəxs gəlib yerindəcə müraciət etməklə bütün bu xidmətlərdən yararlana bilər. Bunun üçün elə indi ekranda göstərilən nömrə ilə əlaqə saxlayın.